Gədəbəy Mərkəzi Xəstəxanasında şok olay. Baş həkim xəstələrə niyə dərman vermir? Gədəbəy rayonun Mərkəzi Xəstəxanasının baş həkimi Ucqardağ kəndlərindən rayon mərkəzinə gəlmiş əlilliyi olan xəstələrə dərman vermir. Baş həkimin bu hərəkəti Sərhəd rayonunda az təminatlı ailələrin vəziyyəti ilə bağlı sosial partlayışa səbəb ola bilər. Xəstəxanada baş verən olayın videosunu təqdim edirik. Dünyanın səsi nöqtə.az. Ha gene pensiyem alandığına hadi ben ver bak. Gene yine gel benim alaydım. Din akarım ben kesler mi? Ha he. O da kesildi. Bu da kesildi. Hamısı kesildi. Bir tane vuruşta kırıştı adam. Değilsen eylemir sen. Bak en hoşuma gelmeyen şey. Ben dermenler iğne vermiş. Ben için ben burada dermen iğne götürmemişim. Ambosuna falan götürmemişim. Gitmişim kara kara yerde yatmışım. Açayım arkada.